Biləsuvar rayonunda. Heç kim baxmadı, məhkəmə polislə əldi, polis məhkəmə ilə əldi. Hamı cinayətkərə bəraət qazandırdı. Biləsuvar rayonunda məhkəmə də ona bəraət qazandırdı, polis də ona bəraət qazandırdı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarına demək istəyirəm ki, bizə kömək eləyin, bizə yardım eləyin, bizim haqqımız tapdalanın, bizə dəstək olun. Kətçinin bir dənə dolandığı təsərrüfat heyvanında, o heyvanında gəlib tapdalayıb belə çıxıb gedirlər. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini Mirzəyev Salih Balağoğlu ona qarşı verilən məhkəmə qərarından narazıdır. Belə ki, Salih Mirzəyevin 70 baş xırda buynuzlu heyvanı HO-284-98 nömrə nişanlı Toyota Hilux avtomobili tərəfindən vurulub. Baş vermiş hadisədə ümumilikdə 15 baş heyvan tələf olub. Hadisə yerində sürücü günahkar olduğunu desə də, sonradan alternativ yollarla məsələni öz xeyrinə həll edib. Sürücü kəndinə arxayın edib ki, dəymiş ziyanı ödəyəcək. Lakin son zamanda məhkəmə yolu ilə qərarı öz xeyrini həll edib və günahkar olaraq Salih Mirzəyev bilinib və məhkəmənin qərarı ilə 80 manat cərimə olunub. Hələ bu azmış kimi sığorta şirkətdə avtomobilə dəymiş ziyan olaraq kəndlidən 3170 manat tələb edir. İzahatın alınmasında təzyiq olunduğunu və müxtəlif yalan ifadələrdən istifadə olunduğunu qeyd edib. Kəndli həmçinin ekspert rəyinin yanlış olduğunu və məhkəmədə şahidlərin dindirilmədiyini də bildirib. Kənd yaşayış yerində yüksək sürətdə sürdüyündən ən azı 150-160 gəldiyinə idarə etmək edirərək yolun kənarına çıxıb üstümüzə sürdü. Və canımızı gücdən qurtardı, həmin maşının qabağından gücdən qırağa atdı özümüzü, heyvanların içinə girdi birbaşa. Birbaşa heyvanların içinə gəldi, girdi maşın. Heyvanların içinə girəndən sonra onun yerindəcə öldürdü. 5-i də evə gedəndən sonra öldü. Yaralılardan 15 baş heyvan öldü. 3 dənəsi də şikəst qalıb evdə, o da bilinmir, öləcək, qalacaq. Həmin yerdə bizə dedi, sizə dəyən ziyan zərər ödənəcək, ödəyəcəyik biz. Və bu hadisədə biraz sonra sürücü maşının qabağına keçərək telefonla danışırdı. Kiməsə deyirdi ki, keyfim yaxşı idi, burada 10-15 dənə heyvan vurdum. Üstündən keçdim, nətər eləyim bunları. Həmin hadisədən 20 dəqiqə sonra hadisə yerinə polis əməkdaşları gəldi. Qayı ilə gələn 4 polis əməkdaşı, onlardan biri Mehdi Mehdiyev, hadisə yerində olan bir yana gedərək nəsə tələsi işlər görürdü. Və mən Mehdi Mehdiyevə yaxınlaşanda dedi, bölməyə getməliyik, pramoy. Həmin yerdə məndən izahat istədi, dedi, mən nə deməliyəm, onu yazmansız tez təcili şəkildə. Mən yaz-yaza bilmədiyimi bildirdi, burada məktəbə getməmişəm, dedi. Yaz-yaza bilmirəm, mən söhüşlə, təhqirlə, ağır söhüşlərlə hədələdi. Sutka sizi aktor və səni həbsdə çürüdəcəm, dedi. Və bizə məlum mövcəkləri özü yazdı Mehdi Mehdiyev və söhüşlə təhqirlə yenə həmin Sulman bizə imzalatdırdı və 30 sutka sizi həbsdə çürüdərəm imzalamasınız. Biz oradan çıxandan sonra hər yerə müraciət elədik, 100 işə zəng elədik, hər yerə zəng elədik, belə başımıza gələn danışdıq. Sonra səhərisi Mehdi Mehdiyev bizə zəng eləyərək dedi ki, heç bir yerə şikayət eləməyin, sizin haqqınız pulunuzu gətirib mən özüm verəcəm, şəxsən sizə dəymiş ziyanı mən ödəyəcəm, heç yerə ziyan zəng vurmayın. Üstündən 3 gün keçmişdi, xəbər tutdu ki, işi verib məhkəməyə 3 günə. Biləsuvar rayon məhkəməsinin hakiminə hər şey olduğu kimi danışdım, hamısını açıqladım, qışqıra-qışqıra pis zəhri rəftar elədi mənlə, qışqıra-qışqıra danışdı mənlə. Məni cinayətkar çıxartdı, ona bəraət qazandırdı, heyvanları vuran şəxsə bəraət qazandırdı, ona haqq verdi, mən 80 manat cərimə elədi, üstəlik sığorta bizə 3200 manat cərimə göndərib ki, maşına dəymiş zərəri siz ödəyəsiniz.
Onu da qeyd etmək lazımdır ki, Salih Mirzəyev 230 manat təqaüdlə dolanır. Ailəsində ikinci qrup 50 də var. Hazırda haqqının bərpa olunmasını və ona dəyən ziyanın ödənilməsini istəyir və sığorta şirkətinin tələblərini rədd edir. Hadisə şahidlərinin dediyinə görə sürücü içkili olub və avtomobili kənd yerində yüksək sürətlə sürüb. Bütün bunların yenidən yoxlanılması və düzgün qərar qəbul edilməsi üçün müxtəlif yuxarı instansiyalara müraciət ünvanlanıb. Sonda isə Kanal 13 olaraq qarşı tərəfin mövqeyini her zaman bildirmeye hazırız.